Artıq 10 gündür ki erməni yük maşınları Larsa gedən yolda dayanıblar. Axaraz xəbər verir ki, bunu erməni sürücü Tarun Markaryan erməni mətbuatına açıqlamasında deyib. Onun sözlərinə görə, hazırda yolda 200-ə yaxın yük maşını dayanıb. Bir izahı var, yol ermənilər üçün bağlıdır. Gözümüzün qabağında Gürcü, Azərbaycan nömrələri ilə maşınlar gedir. Bizə isə keçməyə icazə vermirlər, Markaryan bildirib. Sürücülər də bildirib ki, yol hələ bir həftə bağlı qalacaq. Bu Ermənistanın blokadası üçün məqsədli addımdır. 10 gündür burada qalan insanlar var. Markaryan hadisə yerinə Ermənistanın Gürcüstandakı səfirinin də gəldiyini deyib. O bir neçə gün öncə buraya gəldi və polislərlə söhbət etdikdən sonra getdi. Sürücülər Yüksək Texnologiyalar Nazirliyinə zəng etdilər və oradan dedilər ki, sahibkarlara deyin qoy bu məsələni onlar özləri həll etsin. Məmurlarımızın diqqətini çəkmək üçün yoldaşlarla yolu bağlamağı düşünürük.